Ermənistan tərəfinin təxribatından sonra Azərbaycanın həyata keçirdiyi təhlükəsizlik və istintaq tədbirləri ilə əlaqədar Laçın sərhəd buraxılış məntəqəsinin fəaliyyətinin müvəqqəti olaraq məhdudlaşdırılmasının dırnaqarası blokada və etnik təmizləmə kimi təqdim edilməsi Ermənistanın saxta təbliğatının tərkib hissəsidir. Xarici İşlər Nazirliyinin, Ermənistan Xarici İşlər Nazirliyinin bəyanatına cavabında belə deyilir. Qeyd edək ki, Ermənistan sözü gedən bəyanatda Azərbaycana qarşı növbəti dəfə əsassız ittihamlar səsləndirib. Ermənistan Xarici İşlər Nazirliyinin 24 iyun tarixli bəyanatında növbəti dəfə Azərbaycan Qarabağın erməni əhalisinə qarşı dırnaqarası etnik təmizləmədə günahlandırılır. Bəyanatda Qarabağa ərzaq, dərman və ilkin tələbat mallarının tədarükü və ağır xəstələrin köçürülməsi prosesinin baş tutmadığına dair böhtan xarakterli ittihamlar yer alır. Ermənistanın təxribatı nəticəsində Azərbaycanın həyata keçirdiyi təhlükəsizlik və istintaq tədbirləri ilə əlaqədar Laçın sərhəd buraxılış məntəqəsinin fəaliyyətinin müvəqqəti olaraq məhdudlaşdırılmasını humanitar fəlakət kimi qələmə verməyə çalışırlar. Azərbaycan tərəfinin elə keçid məntəqəsi ilə bağlı bəzi qərarlar verməsinin əsas səbəbi də bundan ibarətdir ki, ermənilər oradan gedib gələrkən onlara atəş açıla bilər və daha sonra bunun bütün məsuliyyəti Azərbaycan üzərinə bilərəkdən atıla bilər və nəticə etibarilə danışıqların pozulması və yeni müharibənin başlanması üçün müxtəlif dünyəvi erməni diasporası, eyni zamanda ayrı-ayrı xarici ölkədəki qruplar öz əməli adımlarına keçə bilərlər. Bu əsasız bəyanatı Azərbaycan Xarici İşlər Nazirliyinin cavabı gecikmədi. Bəyanatda Azərbaycanın Qarabağ bölgəsində yaşayan erməni sakinlərə qarşı dırnaqarası humanitar təhdidlərə dair iddialardan heç bir əsasının olmadığı deyilir. Bildirilir ki, Azərbaycanın zərurət olduğu təqdirdə sakinlərə yardım etmək təkliflərindən özlərini erməni sakinlərin nümayəndələri kimi təqdim edən şəxslər tərəfindən hər vəclə imtina olunması, Ermənistan tərəfinin bu məsələdən öz dar siyasi məqsədləri üçün istifadə etdiyini göstərir. Erməni sakinlərin hüquq və təhlükəsizliyi məsələsindən sui-istifadə edilməsi səhərləri qəbul edilməzdir. Azərbaycan tərəfi erməni sakinlərin reinteqrasiyası istiqamətində səy göstərir və Ermənistan tərəfinin müxtəlif bəhanələrlə prosesə müdaxiləsinə, ha belə destruktiv şəkildə maneçilik törətməsinə son qoyulması zəruridir. Bəyanatın mətnindən açıq-aşkar görünür ki, Avropa Şurası Parlament Assambleyasının yay sessiyasında qəbul edilən anti-Azərbaycan qətnamədən cəsarətlənən Ermənistan siyasi rəhbərliyi dırnaqarası humanitar fəlakətin kəskinləşdiyi yalanlarını dilə gətirməklə Qarabağa beynəlxalq humanitar və faktoraşdırıcı missiyanın gəlməsinin zəruri olduğunu göstərməyə çalışır. Azərbaycan Beynəlxalq Qırmızı Xaç Komitəsi vasitəsilə erməni sakinlərin tibbi məqsədlər üçün sərhəd məntəqəsindən keçidinə və zəruri tibbi ləvazimatların təchizatına imkan yaratmağa hazır olduğunu bildirib. Yayılan son görüntülər də bu faktın doğruluğunu sübut etməklə yanaşı, növbəti dəfə erməni yalanlarını ifşa etmiş oldu. Pərvin Muradzadə, ATV Xəbər.